Culfa rayon Mədəniyyət Turizm Şöbəsi ilə yanaşı, Culfa rayon Uşaq Yarazlıq Mərkəzində bizim tikmələrimizlə, Azərbaycanın qədim tikmələri ilə, toxumaları ilə uşaqlarımız ora dərnəklərimizə ümumiyyətcə cəlb olunur və orada dərnəklərdə bizim bir məqsədimiz vardır ki, milli dəyərlərimizi, milli mənəvi dəyərlərimizə olan marağı daha da genişləndirmək və uşaqlarımıza bunu mənimsətmək. Bir neçə il əvvəllərə, yəni boylansaq, nəzər salsaq görərdik ki, bir çox demək olar ki, milli dəyərlərimizə aid olan əl işlərimiz itib batmaqdaydı. Və hətta onlar evlərdə, hansısa bir sandıqlarda, analarımızın toxuduğu əşyalar, ev əşyaları olsun, uşaqlar üçün hazırladığı əşyalar olsun, onlar hamısı evlərdə, bir künclərdə qalırdı. Və dövlətimizin bizə bugün üçün də göstərdiyi qayğı, xüsusilə də biz gənclərin yəni önə çıxarılması bu işləri görməkdə bizə daha da güc verir. Mən bu işlərlə demək olar ki, uşaqlıqdan məşğulam. Xüsusilə də işlərimdə demək olar ki, Azərbaycan tikmələrinə xüsusi yer ayırıram. İşlərim tək tikmələrdən ibarət deyil. Toxumalar, ikibanalar olsun, yəni dekorativ tətbiqi sənətin bir çox nümunələri ilə yəni məşğul oluram və əsas gördüyüm işlər xüsusilə də yəni Naxçıvan ərazisində ta qədimdən geniş yayılmış Güləbətin tikmə növü var idi ki, bugünkü gündə o itib batmaq üzrə idi. Bugünkü gündə biz o işləri bərpa edirik və onların üzə çıxarılması üçün əlimizdən gələn işləri görürük. Və Güləbətin tikmə, Şəki bölgəsinə aid olan təkəldüz tikməni çalışırıq ki, öz ərazimizdə də daha geniş şəkildə təbliğ edək, o işlərlə məşğul olaq. Hər il olduğu kimi bu ildə Naxçıvan Muxtar Respublikasında Novruz şənlikləri Əzəm Seyrəncahında çox təntənəli şəkildə qeyd olunacaq. Orada biz çoxlu turistlərin axını müşahidə edirik və çalışırıq ki, gördüyümüz işlər təbliğat xarakteri əsas daşısın. Və bizim hazırlayacağımız işlər Naxçıvan ərazisində bilirsiniz ki, tarixi abidələr çox geniş şəkildə yəni yayılmışdır ta qədimdən və onları hər hansısa bir kompozisiya şəklində, milli geyimlər formasında, hər hansısa bir milli personajlarımızın orada təbliğ olunması, andiqrami formasında oyuncaqların, milli bədii film personajlarımızı, nağıl personajlarımızı orada canlandıraq. Naxçıvan şəhərində böyük bir sərgi satış, əl işlərinin sərgi satış mağazası yerləşir və onun da bir artıq filialı demək olar ki, Culfa rayonundadır və bizim əl işlərimiz orada həm təbliğ olunmaqla yanaşır, həm də satışa təşkil olunur.